Goranboy rayon icra hakimiyyətinin təşkilatçılığı ilə rayon mərkəzi xəstəxanasının aks zalında görkəmli avtomobil alim akademik Zərifə xanım Əliyevanın anadan olmasının 102-ci il dönümü ilə bağlı tədbir keçirildi. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Məhərrəm Quliyev, rayon mərkəzi xəstəxanası publik hüquqi şəxsinin direktoru və həkim kollektivi iştirak etdilər. Öncə Zərifə xanım Əliyevanın əsrarəngiz və mənalı ömrü yolunda özündə əks etdirən video çarx izlənildi. Ulu Öndər Heydər Əliyevin sədaqətli ömürgün yoldaşı Zərifə xanım, mehriban ailə başçısının, qüdrətli dövlət xadiminin mənsub olduğu xalqı işıqlı ideyalara qovuşturmaq yollarındakı qətiyyətli mübarizəsinə etibarlı dayaq oldu. Heydər Əliyev və Zərifə xanımın sevgiləri taleyin minbir sınavından keçdi. Zərifə xanım həm də dünya liderlərinin ön sıralarında idi. Əvəzsiz və unudulmaz dua Heydər Əliyevin ömürgün yoldaşı idi. Təbiidir, hər bir insan öz doğmalarını öz qəlbində yaşadır. Mən çox xoşbəxtəm ki, Zərifə xanım kimi ana olmuşdur. Tədbirdə ətraflı çıxış edən icra başçısı və digər şəxslər Azərbaycan Respublikasının əməkdar elm xadimi, tibb elmləri doktoru, Azərbaycan Elmlər Akademiyasının akademiki Zərifə xanım Əliyevanın mənalı ömrü yoluna nəzər salıblar. Zərifə xanım Əliyeva 1923-cü il aprelin 28-də Naxçıvan Muxtar Respublikasının Şərur rayonunda anadan olub. 1947-ci ildə Nərimanov adına Azərbaycan Dövlət Tibb İnstitutunu bitirib. Azərbaycan Elmi Tədqiqat Oftalmologiya İnstitutunda elmi işçi, 1969-cu ildən isə Əziz Əliyev adına Azərbaycan Həkimləri Təkmilləşdirmə İnstitutunda göz xəstəlikləri kafedrasının dosenti, professor, görmə orqanlarının peşə patologiyası laboratoriyasının müdiri, oftalmologiya kafedrasının müdiri vəzifələrində çalışır. Zərifə Əliyevanın Azərbaycanda oftalmologiya elminin inkişafında müstəsna xidmətləri var. O vaxtilə Azərbaycanda geniş yayılmış traxomanın dünya təcrübəsində birincilər sırasında peşə, xüsusilə kimya və elektron sənayelərində peşə fəaliyyəti ilə bağlı göz xəstəliklərinin öyrənilməsi, profilaktikası və müalicəsinə, habelə oftalmologiyanın müasir problemlərinə dair bir çox samballı tədqiqatların, o cümlədən terapevtik oftalmologiya, iridodiaqnostikanın əsasları kimi nadir elmi əsərlərin müəlliflərindən biri, 12 monoqrafiya, dərslik və dərs vəsaitinin 150-yə yaxın elmi işin, bir ixtira və 12 səmərləşdirici təklifin müəllifidir. Həkimlə xəstənin birbaşa əlaqəsi müalicənin əhəmiyyətini yüksəldir, xəstəyə ümid verir. Orqanizmin xəstəliyə qarşı müqavimətini artırır və bəzən dava dərmanından da güclü təsir göstərir. Həkim xəstənin ən doğma adamıdır. Akademik Zərifə Əliyeva. Sonda xatirə şəkli çəkdirildi.